onlar çaşbaş qaldılar. Həm də bu federasiyalarda üçün bir aydınlanma olar. Bunlar layihələrin özünün sayı etibarilə 70% uğursuzdur. Siz qeyd elədiyiniz kimi orada sosial məsələlər də qeyd olunmalıdır. Sözsüz ki, biz danışanda idmandan ölkə nəyə görə idmana pul yatırsın? Salam, hörmətli tamaşaçılar, Sportlab izləyiciləri. Bugün yenə bir növbəti mövzu ilə sizin qarşınızdayıq. Bugünkü mövzumuz da yenə idman menecmenti ilə bağlıdır və bu mövzuda maraqlı bir qonaq dəvət eləmişik və qonağımız da ki, idman menecmenti sahəsində həm akademik, həm təcrübi biliklərə malik olan və xeyli təcrübə toplamış bu işdə, bu sahədə bir şəxsdir, Fərid Xəlilovdur. Fərid müəllim, mən sizi studiyamızda görməyə çox şadam, xoş gəlmisiniz və sizi mən açıq qeyd edim ki, son zamanlar özüm üçün kəşf etmişəm. Mən düşünürdüm ki, bu sahədə yetər qədər bizdə məlumatlı, akademik biliklərə malik olan bir kadr varsa da çox azdır, amma siz mənim fikirlərimi dəyişdiniz və sizi incələdikcə görürəm ki, daha fərqli bir insansınız. Buyurun, özünüzü təqdim edin ki, sizi tanımayan insanlar da tanısın. Çox sağ olun, dəvət üçün minnətdaram ilk öncə. Adım Xəlilov Fərid, Azərbaycan Kabandan Otlatma Federasiyanın baş katibiyəm. Eyni zaman Azərbaycan İdman Akademiyasının müəllimiyəm. İdman iqtisadiyyatı və idmanda maliyyə menecmenti fənni tədris edirəm. Bununla yanaşı olaraq müxtəlif idmanla bağlı layihələri aparıram, belə deyək, müstəqil olaraq. İdmanda təcrübəm deyərdim, artıq çoxdan başlayıb. Azərbaycanın ən iri, ən nüfuzlu idman yarışlardan biri olan Bakı 2015-in maliyyə rəhbəri olaraq başlamışdım və bundan sonra Formula 1 və digər layihələrdə çalışmışam. Bir çox layihələr, belə deyim, hər iki tərəfini görmüşəm. Həm iştirakçı olaraq, həm işçi olaraq təşkilat komitələrinin. Voleybol Federasiyasında çalışdığım dövrdə, belə deyim, İdman Akademiyada bir tədbirdə Fuad müəllim, akademiya rektoru məni gördü, tanış olduq və ilk olaraq məcbur etdi ki, idman sahəsində təhsilimi də davam elətdirim, oxudum və bundan sonra artıq bu üzr istəyirəm, neçənci illərə təsadüf edirdi? Biz bir neçə dəfə idman tədbirlərdə görüşmüşdük. 2020-ci, 2021-ci illərdə. O illərdə mən elə İdman Akademiyanın ikili diplom proqramına start verdim və MGIMO ilə birgə oranı oxuduqdan sonra da artıq həm dərs deyirəm, həm müxtəlif layihələrdə iştirak edirəm. Bakalavr yoxsa magistr? Magistr. Magistr. Nə gözəl. Bakalavr məndə iqtisadiyyat sahəsində idi və o da mən deyərdim ki, bu təhsilə o da çox dəstək oldu. Təbii ki, təbii ki. Biz həm də həmkarıq, eyni sahədə çalışırıq və buna görə də bilirəm ki, idman menecmentinin mütləq, türklər demişkən, altyapısında iqtisadiyyat, maliyyə mütləq dayanmalıdır. Əgər yoxdursa, bu düşünürəm ki, sadəcə sözdə, nəzəriyyədə qalacaqdır. Sözün açığı, bir çox adam bunları bilmədiyi adamlar, mən deyəndə ki, mən İdman Akademiyada maliyyə menecmenti tədris edirəm, deyir ki, idmançı nədir, maliyyə nədir, nəyə lazımdır? Siz başa düşmərsiniz, mən idmançı yetişdirirəm, mən məşqçi deyiləm. Mən idman menecmenti sahəsində çalışacaq insanları yetişdirirəm və onlarda bu təhlil bacarığı olmalıdır. Onlar bilməlidir necə, nəyə pul xərcləməlidirlər, onun qayıdışı necə olacaq, fundraising necə olmalıdır, sponsorlarla iş necə aparılmalıdır. Bu cür qaydaları onlar anlamalıdır, dərindən anlamalıdır ki, düzgün işini təşkil edə bilsinlər. Düzdür. Fərid müəllim, ümumiyyətlə bir açıqlama verək. İdman menecmenti idman sahəsində hansı funksiyanı daşıyır? Çünki bəzi insanlar tam onun mahiyyətin, vəzifənin strukturunu, mahiyyətini anlamadığı üçün biraz onlar çaşbaş qaldılar. Həm də bu federasiyalarda üçün bir aydınlanma ola bilər. Bu çox gözəl sualdır. Həqiqətən mən hətta qruplara bu sualı verəndə bu insanlar ki 2-3 il artıq bu sahəni öyrənir. Onlara bu sualı verəndə deyirəm ki, siz tamam bitirdiniz idman menecmenti, siz nəçi olacaqsınız? Onlar belə şablon cavab, biz idman meneceri olacaq. Yəni, tamam, idman meneceri kimdir? Nə işlə məşğul olur bilirsiniz? Burada artıq belə sükut başlayır. Yəni
mən izah edirəm, baxın biz turnir keçirdirik. Bu mətbuatla işləyən insan idman menecmenti oxumalıdır. İdman mətbuatından xəbəri olmalıdır, olmalıdır. İdmandan başı çıxmalıdır, başı çıxmalıdır. Tamam, idmanda maliyyə şöbəsini idarə edən insan idmanı anlamalıdır, anlamalıdır. İdarə etməyi bacarmalıdır, bacarmalıdır. Bu komanda ilə iş, klublarla iş, bölgələrlə iş, həmin idmanın tip sahəsinin düzgün idarə olunması, təminat şöbəsinin idarə olunması, bunların hamısını sən idman incəliklərini bilməsən, düzgün və keyfiyyətli idarə etmək edə bilmərsən. O yüzden deyirəm ki, idman meneceri bizim fəaliyyətimizin hər tərəfindədir. Yəni biz hər bir yarış keçirdikdə ərazidə gördüyünüz hər bir insan idman menecmenti anlamalıdır. Bəli. Fərid müəllim, çox gözəl belə deyək də siz nöqtələrə vuruşlar edirsiniz. Çünki onu bir həmkar olaraq anlayıram sizin fikrinizi. Deməli, sizin sözünüzə qüvvət olaraq bu yaxınlarda elə az öncə biz sizinlə bu barədə söhbət elədik. Mən Kolumbiya Universitetinin açıq sessiyalarına qoşulub bir aktiv iştirakçı kimi belə deyək də, hətta ora mən öz bu yaxınlarda məqaləmi də göndərmişəm. Orada həmən universitetin idman menecmenti kafedrasının rəhbəri var, professordur. Onunla biz orada danışıqlar da aparırıq. O sual verdi ki, misal üçün, siz idman menecmentini hansı vəzifəyə, ümumiyyətlə hansı bir elmə bənzədirsiniz? Müxtəlif elmlər yazmışlar orada və mən düşündüm ki, bu sosiologiya ola bilər. Çünki sosiologiyada sosiologiyanın funksiyası nədən ibarətdir? Bir idman institutu kimi araşdırır, onun hüquqi tərəflərini, mədəni tərəflərini, iqtisadi tərəflərini, yəni maliyyə tərəflərini, sonra sosial tərəflərini araşdırıb, analiz edir onları və mən düşünürəm ki, onlar o fikri çox bəyəndilər. Hətta dedilər ki, biz bunu öz məqaləmizdə də bir dəfə biz bunu qeyd edəcəyik bununla bağlı. O fikir onların çox xoşuna gəldi və bax siz danışdıqca görürəm ki, tam hədəfə vurursunuz və mənim xoşuma gəlir bu həqiqətən. Çünki sizin fikirləriniz, indi mən bir kənara, sizin fikirlərinizi dinləyən federasiya rəhbərləri mütləq dinləməlidir ki, sizin fikirlərinizdən bir ölçü götürsünlər, belə deyək də bir seminar kimi götürsünlər ki, bax belə fəaliyyət göstərmək lazımdır. Və Fərid müəllim, növbəti bir sualım belə olacaq ki, idman menecmenti ilə idarəçiliyin fərqi nədən ibarətdir? Oxşar və fərqli tərəfləri. Orada bu biraz çətin sual olacaq. Yenə də çətinliyi izah edeyim. Yəni cavablandırmaq çətinlik yoxdur burada. Burada dərinliklər var. Yəni idarəçilik və idman menecmenti, belə deyim də, hər ikisi idarəçilikdir. Lakin idmanda siz qeyd elədiyiniz kimi orada sosial məsələlər də qeyd olunmalıdır. Sözsüz ki, biz danışanda idmandan ölkə nəyə görə idmana pul yatırsın? Məqsəd nədir? O da o sualda mən tələbələrimə verdikdə onlar indi əsasən cavab verir ki, nailiyyətlər olsun, medallar olsun. Deyirəm, yox, yəni ölkənin nəyinə lazımdır medal? Okey, tanınması üçün başa düşdüm. O, öz əhalisinin sağlam böyüməsi, o zəncirvari bir prosesdir. İnsanlar idmanla məşğul olursa, deməli, küçələrdə avaraçılıqla daha az məşğul olurlar. Deməli, istər-istəməz idman təbliğ olunan ölkələrdə kriminal daha azalır. İdman təbliğ olunan yerlərdə, belə deyək, pis vərdişlərə meyillik azalır. Deməli, istər-istəməz bu artıq səhiyyə tərəfinə də dəyir və orada səhiyyə xərcləri azalır ölkənin və qənaət alınır. Burada müxtəlif işləri başlayır və sözsüz ki, son nəticə olaraq bu nailiyyətlərdir, bu ölkənin tanınmasıdır. Biz gördüyümüz kimi, yəni ərəb ölkələrinin əksəriyyəti hal-hazırda o illərdən belə də Rus sözü olsun, neft dollarları yığıblar, indi başa düşürlər ki, o pulları düzgün xərcləmək lazımdır. Nə başladılar eləmək? Onlar ildə 80 dənə müxtəlif idman yarışı özlərinə götürürlər. Nəyə görə götürsün? Yəni, belə baxanda səhra kim ora getsin? Belə güzəştli şərtlərlə o tədbirləri götürürlər ki, hamı maraqlı olur ora gəlmək və ölkənin tanıtımı gedir. O yüzden müxtəlif layihələrin ayrılmaz hissəsidir idman menecmenti və belə deyim, mənim bakalavr dərəcəm dövlətin
dövlət tərəfindən iqtisadiyyatın tənzimlənməsidir. O yüzden də idman menecmenti orada böyük bir rolu var. Mütləq. Və bu vətənə sevgi o ruhun yaradılmasında da vacib rol oynayır. Yəni insanlar hansı ki heç vaxt vətənpərvərliklə də belə deyək də maraq göstərməyən insanlar, amma digər xarici bir ölkədə öz ölkəsinin bayrağının ucaldılması, himnin səsləndirilməsi çox təsirli bir andır və o insanın daxildən dəyişilməsinə səbəb olur. Tamamilə doğru deyirsiniz və idarəçilik və menecmentdə mən bu sualları niyə verdim? Bura gələcəm. Əsasən praktik hissədə Fərid müəllim, siz az öncə qeyd elədiniz ki, İdman Akademiyasında həm də İdman Menecmenti fakültəsində dərs keçsiniz və sizin mən tarixçənizə baxanda görürəm ki, siz müxtəlif strateji böyük yarışlarda həm də menecment kimi fəaliyyət göstərmisiniz. Ona görə də bu istiqamətdə mən sual vermək istəyirəm ki, baxın, siz deməli tələbələrə akademik tərəfləri aşılayırsınız, keçirsiniz nəzəri hissələri və bunları siz praktiki hissədə heç belə bir layihələr eləmisinizmi? Fundraisinglər olsun, capstone'lar olsun və yaxud da olsun, crowdfundinglər olsun, belə bir layihələr keçirmisinizmi və ya belə bir iştirak elədiyiniz vaxtı ilə fəaliyyət göstərdiyiniz bir təşkilatda tələbələri cəlb eləmisinizmi? Ya bundan sonra baş verib bu? Sözün açığı çox istərdim ki, cəlb edim və mənim hal-hazırda biraz vaxt məhdudiyyəm var. O yüzden çətinləşir o layihə, amma çox istərdim o baş versin. Hal-hazırda bir neçə layihə üzərində işləyirəm və orada planlaşdırıram onu etmək. Hal-hazırda mən bir layihə var, orada bir neçə tələbənin mentoruyam və onların tapşırığı var layihələr tərtib etməyə. O yüzden də biz keçən həftə onlardan görüş keçirdikdə mən bir tərəfdən maliyyəçi olaraq, bir tərəfdən idarəçi olaraq dedim ki, tamam, layihələrlə tanış olacağam, amma mən hər birinizə indidən qeyd edirəm ki, mən istəyirəm ki, bu maraqlı layihələr olsun. Bu layihələr sadəcə hardan kopyalanmış bir layihə olmasın. İstəyirəm ki, insanlarda o həvəs yaradım ki, onlar artıq gündəmdə olan mövzulara toxunsunlar. Onlar artıq gündəmdə olan alətlərdən istifadə etsinlər. Qeyd elədiyiniz kimi, müxtəlif layihələr üçün biz deyiriksə, vəsait cəlb olunmalıdır. O vəsaitin cəlb olunması yolları barəsində araşdırma aparsınlar. Onlar görsünlər ki, biz sadəcə bir layihə yazmayaq ki, tamam, vəsait cəlb olundu. Siz başa düşməlisiniz ki, heç bir bazarda vəsaiti cəlb eləmək belə bir cümlə ilə bitmir. Yəni mən gəldim, vəsait cəlb olundu. Yox, o dərəcədə maraqlı layihə olmalıdır ki, dediyiniz kimi, yəni fundraising edə biləsiniz. Yəni o cəlb edə bilmirsə investorları, yəni stakeholderları, maraqlı tərəfləri, yəni o layihə mənasızdır, indidən deyimsiz. Yəni maliyyələşmə olmayacaqsa, heç bir layihəni siz icra edə bilməyəcəksiniz. Ona görə ona əsas diqqət ona yönlənməlidir mütləq qaydada. Və biz həmən zaman tələbələri maddi baxımdan məsuliyyət altına qoymalıyıq, yoxsa necə? Mənim fikrimcə müxtəlif yanaşmalar var, amma mən öz təcrübəmdə də görmüşəm ki, o maddi belə deyim, maraqlandırılması o tək deyil ki, ancaq mən maddi olaraq maraqlandırım, yəni sizə nəsə məvacib verə bilərəm. Maddi tərəfdən maraqlandırmaq o da ikinci tərəfi odur ki, yəni bunlar hiss eləsin ki, nəsə səhv eləsə, nəsə itirə bilərlər. Bəli, bu məsuliyyət onları məcbur edəcək ki, onlar artıq düzgün düşünsünlər. Lazımsız risklərə getməsinlər, düzgün təhlil aparsınlar ki, düzgün qərarlar verilsin. Bəli, o vacib bir alətdir və mən təcrübədə bir neçə dəfə onu biz müzakirə etmişdik, istifadə etmişəm və çox müsbət təsir göstərir. Mən bu sualı sənəyə verdim mütəxəssis olaraq, çünki belə sizlə də barədə söhbət eləmişdim. Mən də belə bir layihə yaxınlarda eləmək istirdim tələbələrlə bağlı, amma müxtəlif baxırsınız ki, demirəm bilərəkdən, bəlkə də bilməyərəkdəndir. Bəzi baxırsınız ki, bu proqramlar rəhbərləri buna maneə törədir, amma mən bunlara da izah edirəm ki, siz bunu eləməklə əksinə siz bunları qorumursunuz, problem yaradırsınız. Sanki sənin bir uşağın var, özünün övladın var, övladı idmana qoymursan ki,
buna zərbə dəyər. Amma əks fondda bu güclənəcəkdir. Bunu oxumağa imkan vermirsən ki, yox, mənim uşağım saat 9-da yatmalıdır. Amma bu 12-də yatsa, bu oxuyub gələcəkdə daha güclü, savadlı kadr olacaq. Üzrsən, orada balans çox vacibdir. Önəmli. O balansı tutmaq çox çətin olur. O yüzdən ola bilər o layihələrə yəni dəstək gəlmədi. Mən indi yadıma salıram ki, bizdə bəzi təşkilatlarda harda işləmişəm, bir maliyyə rəhbəri olaraq bu belə deyim, layihələr mənimlə toxunurdu və orada belə bir layihələr var idi cərmələrlə bağlı toxunan və bizim qanunvericilik bəlkə boşluqdur, bəlkə natamamlıqdır. Ona imkan vermir. Yəni cərbələr tətbiq olunsun. Bizdə hələ də bir çox idman təşkilatlarda belə bir şey var. Yəni məşqçi cərmələdi idmançını. Yəni tamam, nizam-intizam qaydalarına pozulması ilə bağlı və ya nə ilə bağlı fərq eləmir. Cərmələdi. Lakin biz qanunvericilik hissəsinə gəldikdə biz başa düşürük ki, bu mümkünsüz bir şeydir. Yəni reallıqla danışsaq, yəni həmin idmançı gedib dövlət orqanları şikayət eləsə, o qalib gələcək. Yəni normalda sən maddi olaraq kimisə cərməliyirsənsə, bu fərq eləmir idman sahəsində olsun və ya korporativ sahədə. Sən onu düzgün sənədləşdirməlisən, səndə sənəd bazası çox güclü olmalıdır. Yəni konkret olaraq təsdiq olunmuş bir qayda olmalıdır. Həmin təsdiq olunmuş qayda ilə həmin işçi tanış olmalıdır, imza atmalıdır ki, bəli, bununla razılaşıram, aktlaşdırılmalıdır ki, həqiqətən o bu cür belə deyək də səhv edib ki, cərmələnə bilər və bu sənədlərin toplusu hamısı olduğu halda cərmələnir. Amma bizim acı həqiqət odur ki, hal-hazırda o hüquqi baza tam güclə fəaliyyət göstərmir, onu formalaşmayıb və o yüzdən ola bilər ki, qorxu var. Bəli, qorxu var ki, orada müəyyən boşluqlar olsun və o boşluqlar səbəbindən yəni problemlər yarana bilər bütün layihə üçün. Düzdür, amma mən düşünürəm ki, hər zaman yəni kiçik də olsa risklər hər zaman olmalıdır. Ümumiyyətlə biz dünya praktikasına baxsaq, tutalım ki, Amerika özü bu gün son 5 ilə nəzərə salsaq, onun startap, grant layihələrə yatırdığı bunlar layihələrin özünün sayı etibarilə 70% uğursuzdur. Uğursuz layihələr olur. Amma 30% uğurludur. Uğuru bu 70% keçir və bəli, uğuru gəlib o 30% uğurlar gəlib 70% balansı daha çox keçir və nəticədə bu gün misal üçün siz də indi maliyyətsiz bunları daha gözəl bilirsiniz. Amerika bazar iqtisadiyyatında demək olar ki, lider sayılır da, düzdür? Bəli. Amma baxsaq ki, Amerika boyda böyük dövlət 70% layihələrdən səhv eləyir. Baxın, hələ görün biz başlamalıyıq, nə qədərdən minimumdan başlayıb maksimuma doğru getməliyik və bu bizim üçün real bir, belə deyək də, real bir modeldir. Bu bizim üçün. Razıyam, istər-istəməz mən fikir vermişəm ki, hər bir bu cür belə deyim proseslər vaxt tələb edir. Yəni sözsüz ki, bəli, Amerika Birləşmiş Ştatları kifayət qədər gənc bir dövlətdir, gənc bir ölkədir, dövlətdir və lakin orada hüquqi baza daha güclüdür. Yəni sözsüz ki, yəni orada biznes mühiti daha güclüdür və orada hətta belə deyim, səni sığortalayan qurumların sayı daha çoxdur. Yəni sən ola bilər ki, səhv elədin, ola bilər ki, sən hansısa layihələrində uğursuz çıxış elədin, amma bir neçə dövlət qurumu avtomatik olaraq sənə dəstək olacaq ki, sənin bu itkin səni tam belə deyim də idmandakı kimi sən yerə yıxılmayasan və o yıxılandan sonra qalxa biləsən. Amma o qurumlar, o layihələr bizim ölkədə ola bilər hələ başlamadığı üçün, yəni bizdə ola bilər ki, o yıxılsa artıq qalxa bilməyəcək. O yüzdən o riskdən qorxurlar. Düzdür, tamamilə doğrudur. Fərid müəllim, deməli, idman idarə edilməsi bu praktikaya əsasən bir neçə modelə bölünür də. Tutalım ki, Amerika modeli var, Avropa modeli var, Asiya modeli var, yəni Partsovet, Çin. İndi biz də onların bir qisminin içinə daxilik. Sizcə biz hansı modeldən istifadə edirik, amma əslində etməliyik ki, daha çox uğur qazanaq? Bax, üzr istəyirəm, burada yenə deyirəm, bizə əsasən idmançılar baxacaq və digər şəxslərdə söhbət burada döyüşdən getmir. Yarışda iştirakdan getmir. Burada hüquqi tərəflər var, sosial tərəflər var, maliyyə tərəfi var. Təbii ki, Fərid müəllim anlayır sualımızı.
Bəli, sözsüz ki, yəni izləyicilərimizə qısaca məlumat vermək istəyirəm ki, yəni qeyd elədiniz ki, modellər müxtəlifdir. Hər bir ölkə Azərbaycandakı kimi inkişaf etmir və onların idman strukturu bu cür deyil. Yəni ölkələr var ki, orada ümumiyyətcə idman belə deyək, qurumu yoxdur. Ayrıca olaraq o sözsüz ki, ya Daxili İşlərin və ya Səhiyyə Nazirliyinin bir ayrılmaz bir şöbəsidir və qurumudur. Bu dövlətin belə deyim, siyasətindən və baxışından çox asılıdır. Yəni dövlət idmanı nə rolda görür? Nəyisə tənzimləyici bir qurum kimi görürsə, sözsüz ki, daxili nəzarət orqanları istiqamətləndirir. Bu idmanı daha çox müalicəvi faktorlar götürürsə, bu səhiyyə tərəfə çəkir onu. Yəni makro rolda görmür də, mezə görür, bəlkə də mikro görür. Bəli, necə görürsə bu artıq dövlət siyasətinə bağlıdır və Azərbaycanın belə deyəm modeli, rolu mən deyərdim müxtəlif rolları biz araşdıranda, hətta təhsil alanda biz tam olaraq bir yerdə özümüzü görmürdük. Biz belə deyək də bir mix modeldir bizdə. Hansı ki, hibrid modeldir, hansı ki Azərbaycana xas olan xüsusiyyətləri nəzərə alaraq nəyisə oradan götürür, nəyisə buradan götürür. Hal-hazırda biz görürük ki, idman bəli mərkəzləşmiş olaraq dövlət tərəfindən bəli idarə olunur. Bəzi ölkələrdə bu neqativ faktorlara gətirir. Bəzi ölkələrdə dəstək, yenə də orada maliyyələşmə faktorları, ölkələr harda ki, kifayət qədər maliyyələşmə var, sözsüz ki, dövlət faktoru azalır. Dövlətə də maraqlı deyil ki, yəni korporativ sahə istədiyi qədər vəsait ayırırsa idmana, dövlət artıq fikirləşir ki, tamam, mən artıq vəsait nəyə görə idmana yönləndirim? Mən daha çox səhiyyə, müdafiə, təhsilə, digər sahələri yönləndirə bilərəm. Lakin o ölkələr ki, harda korporativ sahədə hələ ki o qədər maliyyə formalaşmayıb, istər-istəməz dövlət dəstək olmalıdır idmana. Ona görə qurumlar yaradır, hansı ki müxtəlif vasitələrlə dəstək olur idmana. Ona görə Azərbaycan hal-hazırda mənim fikrimcə keçid dövründədir. Artıq biz görürük ki, ildən ilə idmanda sponsorların sayı artır. Korporativ idarəetmə şirkətləri, qeyri-dövlət təşkilatları artıq idmana yaxınlaşır. Artıq idman, mən bu yaxınlarda İdman Akademiyada belə deyim, layihəni təqdim eləmişdim ki, idman bazarı və idman bazarı dəyişir. İldən ilə böyüyür və böyüyəndə də idman bazarının iştirakçıları, yeni iştirakçıları bazara çıxır. Yəni iştirakçılar dəyişir. Çox maraqlı tendensiyadır və tam aydın demək ki, hansı model bizə daha düz olar, mənim fikrimcə, mən hələ ki deyə bilmərəm. Fərid müəllim, çox düzgün analiz edirsiniz. Burada bir balaca mən öz subyektiv bir təhlükəni hiss edirəm burada. Deyəcəm ki, bayaq qeyd elədik ki, biz mərkəzləşmiş sistem üzərində dayanmışıq. Yəni Asiya modeli, tutaq ki, Avropa modeli əsasən sosial modeldir, sosiallaşmadır. Amerika mənim daha çox sevdiyim model. Bazar yönümlüdür bura, azad bazar yönümlüdür. Və burada bir məsələ var. Biz mərkəzləşmiş sistemdən çox təəssüf ki, baxıram ki, biz keçirik sosial modelə. Niyə? Çünki mən digər əməkdaşlara da bu sualı verəndə, hətta podkast vasitəsilə və digər sual verəndə mən baxıram ki, hər kəs deməli federasiyaların maliyyə dayanıqlı əldə edilməsi üçün onlar arqument gətirir ki, bilet satışı, informasiya və texnologiya vasitələri və digər sponsorluq əməkdaşı bu simvolik deyilir. Amma əsas bilet satışı, informasiya və texnologiya vasitələri, hətta bunların içində kreativ sənaye də yoxdur, kreativ bazar da yoxdur, formula sistemi də yoxdur, azad sistem də yoxdur bunların içində. Bu ikini əsas götürürlər. Bunlar da əsasən Avropa modelidir. Həmişə qeyd edirəm ki, biz misal üçün Avropanın digər dövlətləri kimi 80 milyon, 85 milyon deyilik. Biz 10 milyonun içində biz əsasən götürürük aktiv zona Bakıdır da. Bəli, əlbəttə. 4 milyonun da içində o qədər kütlə yoxdur ki, gəlsin, o qədər biletlər alsınlar bütün yarışlara və informasiya və texnologiya vasitələri də yenə bunlar
nisbətən bunlar iqtisadiyyat üzərində qurulduğu üçün böyük vəsaitlər əldə etmək mümkün deyil. Mən həmişə deyirəm ki, donorlar cəlb etmək lazımdır. Mütləq. İndi bəzi bizdə məsələlər var ki, siz daha gözəl bilirsiniz, beynəlxalq donorlardan istifadə edə bilmirik. Biraz bu hüquqi bir. Əslində mən bunlara qeyri-rəsmi bir belə deyim də, qeyri-rəsmi bir sədd deyirəm bunlara, amma faktiki olaraq bu hələ ki biraz sual altındadır. Ona görə bu tərəfi müzakirə eləmirik. Amma daxili bizim nə qədər bizim startap layihələr var, grant layihələr var ki, bunlardan sizlə bayaq söhbət edirik. Bu bizim yararlı yerimizdir. Burada mən sizinlə razılaşardım, bəli, və burada müəyyən məsələlər qeyd eləməliyik ki, bəli, siz danışırsınız ki, daxili donorlar var, xarici, tamam. Bu donorların layihələri barəsində məlumatlandırma xarakterli hansısa tədbirlər keçsəydi, ola bilər ki, bir çox adam faydalanardı. Mən misal üçün öz misalımda demək istəyirəm ki, bəzi layihələr var, beynəlxalq federasiyanın layihələri, hansı ki, yəni mən şəxsən öyrənəndən sonra gəlib federasiya bunlara deyəndə, yəni heç kəs bilmirdi. Yəni bunun müxtəlif səbəbləri var. Səbəblərin biri hələ də Azərbaycan bazarında xarici dil biliyi olan mütəxəssislərin az olmasıdır. Onlar siz o dediyiniz xarici donorların proqramları barəsində məlumatı əldə etmək üçün ən az ingilis dili bilməlidir. Mütləq. Təhlil araşdırma bacarığı bir ikinci faktor kimi qoyuruq. Yəni hətta ingilis dili bilmək o demək deyil ki, sən artıq o məlumatları əldə etməlisən, sən anlamalısan, harda axtarmalısan, nəyi axtarmalısan. O söz var, deyir ki, cavabın 50% düzgün sual qoymadır. Düzgün sual qoymalısan ki, o cavabı ala biləsən. Ki, tamam, bu donor proqramı mən bilməsəm, mən onu necə istifadə edə bilərəm? Yəni, o barədə mən məlumatı əldə etməliyəm, yaymalıyam və yaydığım kütlədən indi olsun 20-30% ilk olaraq. Amma kimsə maraqlanmayacaq. Onlardan, tamam, hamısı əldə edə bilməyəcək. Yəni, onlardan da 1/3 əldə eləsin. İlk olaraq bu olacaq, növbəti il daha çox olacaq faiz nisbəti. Belə artsa, artıq bu beynəlxalq bazara inteqrasiya rahat gedəcək. Yəni yavaş-yavaş, pillə-pillə, amma olacaq. Mən dəfələrlə müşahidə eləmişəm ki, yəni müxtəlif proseslər əvvəl fikirləşirsən ki, yox, Azərbaycanda bir çətin gedəcək layihə. Amma görürsən, vaxt keçdikcə bu hər bir layihə geci-tezi gəlir, çıxır. Və bu layihələr barəsində düzgün yerlərdə, düzgün kütləyə məlumatlandırma xarakterli, yəni tədbirlər keçsə, mənim fikrimcə faydalana bilərlər və bu vərdiş halında artıq davam oluna bilər. Sizin fikrinizlə çox razıyam. Çünki bütün məqamlarda düşünürəm ki, hər bir sahədə fərdi yanaşma olmalıdır. Misal üçün mən sizə verilişdən öncə bir özümün layihəni təqdim elədim. Hazır mən onu İdman Akademiyasına da təqdim eləmişəm. Mən çox istərdim ki, həmən məqaləni bir neçə federasiya, ümumiyyətlə, əsasən də qeyri-olimpiya üzrə fəaliyyət göstərən federasiyalar götürüb o məqaləni bir nəzərdən keçirsinlər. Ona görə yox ki, onu mən yazmışam. Ona görə ki, orada faydalansınlar. Orada çünki çoxlu biz istiqamətlər göstərmişik ki, necə istifadə olunmalıdır. Və mən bu barədə nazirliklə də mən danışmışdım və hətta sağ olsunlar bizim bir layihəni oradan biz hər sözünü almışdıq orada. Deməli, burada əsasən fikir vermək lazım ki, siyasi məsələlər yoxdur burada. Açıq danışaq ki, daha şəffaf olanda insanlar bizi daha gözəl başa düşür. Misal üçün mən tapmışdım ki, Beynəlxalq Wushu Federasiyası, Boks Federasiyası, Kickboxing Federasiyası və digər, mən əsasən döyüş növlərinin argument götürürəm. Maraq və Güləş Federasiyası, bayaq sizlə biz danışmışdıq. Onlar nə qədər böyük layihələr edirlər. Misal üçün, seminarların keçirilməsidir, idmanın kütləviləşməsidir və digər burada bunların heç birində siyasi maraq yoxdur. Var, amma idman siyasətindən söhbət gedir. Və bilavasitə bu idmana uyğun olduğuna görə burada gender məsələləri yoxdur və digər məsələləri yoxdur. Çox rahatçılıqla bunu istifadə etmək olar. Amma təəssüf ki, bunu biz bilmirəm, bəlkə də biz düzgün analiz edib çatdıra bilmirik deyə biraz bizim federasiyalarda bu barədə problemlərimiz var. Və Fərid müəllim, növbəti suala keçmək istəyirəm. Bildiyimiz kimi federasiyalarda yenə status baxımından iki hissəyə bölünür.
Olimpiya növü üzrə fəaliyyət göstərən federasiyalar və qeyri-olimpiya növü üzrə fəaliyyət göstərən federasiyalar və siz olimpiya növü üzrə fəaliyyət göstərən federasiyalarda kifayət qədər uğur əldə etmisiniz və daha da belə deyək də şaquli istiqamətdə irəliləyirsiniz və uğurlar arzusunuz barədə və əgər belə bir məqam olsaydı ki, siz qeyri-olimpiya növü üzrə fəaliyyət göstərən federasiya günlərin bir günü üst tutsaz, işdir də ola bilər. Siz orada hansı dəyişiklikləri edərdiniz? Orada nələri ümumiyyətlə görmək və nələri görməmək istəyərdiniz orada? Mən sizə belə deyərdim də, mən özümü təqdim eləyəndə artıq demişdim ki, mən müxtəlif layihələri ya müstəqil olaraq özüm icra edirəm və o layihələrdə də belə idman növləri var. Var və o layihələri mən çalışıram nəsə Azərbaycanda inkişaf elətdirim. Yəni onlar barədə indi daha dolğun danışmaq istəyirəm, amma o layihələr var və o layihələr belə deyim, mənim maraq çərçivəmdə biraz başqa istiqamət. Orada istiqamət biraz fərqlidir. Siz deyirsiniz, o federasiyalarda necə fəaliyyəti qurardıq, amma söhbət burada üzr istəyirəm, sizin tərəfinizdən gedir ha. Burada maliyyə dayanıqlığının əldə olunması, maliyyə vəsaitinin əldə edilməsi, təbii ki, bunlar da federasiyanın strukturudur. Bizdə mən müşahidə etdiyim kimi, yəni mən görmüşəm qeyri-olimpiya idman növlərində bu cür federasiyalarda burada qeyri-strukturlu fəaliyyət. Yəni yadınızdadır, biz danışmışdıq. Yəni federasiya adlanan qurum sadəcə ildə bir yarış keçirməklə öz fəaliyyətini yekunlaşdırır. Yəni onlar fikirləşirlər ki, federasiyanın fəaliyyəti sadəcə idmançını beynəlxalq yarışa çatdırmaqdır. Lakin mən bu fikirlə razılaşmıram və işlədiyim yerlərdə də çalışıram ki, federasiya fəaliyyəti barədə daha düzgün məlumat təqdim edim. Həm idmançılara, həm ictimaiyyətə. Yəni bir çox federasiya hara mən gəlirdim, idmançıların və insanların yanaşması spesifikdir. Onlar federasiya sadəcə bir sponsor, bir donor olaraq baxırlar. Deyirlər ki, sizin işiniz bizə pul verməkdir. Xeyr. Yəni sizin işiniz... Bu məqama da gələcək. Bəli, bu işin təşkilatı bizim işimizdir. O yüzden də hər bir federasiya fərq eləmir, olimpiya idman növüdür, qeyri-olimpiya. Hər bir federasiya performansın göstəriciləri olmalıdır. Onlar müəyyən olunmalıdır. Daha sonra o göstəricilər üzrə iş aparılmalıdır. Yəni struktur olaraq biz desək ki, yəni məqsəd nədir? Biz deyirik ki, qlobal məqsəd buna nail olmaq. Okey, bunlara nail olmaq üçün sən nələr eləməlisən? Bunları. Okey, bunları eləmək üçün sənə nələr lazımdır? Və sən ətraflı yazırsan bunları. Bunları etdikcə bu məqsədlərə çatırsan və bu federasiyanın strateji məqsədlərə aparırsan. Yəni bu fərq eləmir, olimpiya idman növüdür, qeyri-olimpiya yenə deyirəm. Yəni bu əsas düzgün idarə etmə üsuludur. Yəni parakəndə xırda əlaqəsiz layihələr olmasa, biz ora yarışa gedirik. Eyni zaman biz bu yarışda eləyirik. Nəyə görə eləyirik? Bax bu yarış biz təşkil elədik. Məqsəd nədir? Mənim misal üçün məqsəd beynəlxalq federasiyanın misal üçün əməkdaşlığı gücləndirmək və o keçirdiyi müəyyən faiz yarışlara qatılmaqdır. Tamam, bu yarış buna cavab verir, bəli. Bu yarış xeyr. Bəs onda niyə mən bura gedirəm? O suallara, düzgün suallara, düzgün cavablar aldıqdan sonra sən düzgün idarə edə bilərsən və istədiyinə nail olarsan. Yəni bu məqsəddən asılı olmayaraq. Fərid müəllim, sizin sözünüzdə çox böyük həqiqət var. Mən də sizin kimi düşünürəm ki, bu belə olmalıdır. Burada bir məqamda nəzərə alaq ki, deməli, qeyri-olimpiya növü üzrə fəaliyyət göstərən federasiyalar qismən dövlətdən dəstək görür. Qismən. Misal üçün, praktiki şəkildə desək, tutalım ki, bir yarışa 20 idmançı gedirsə, onun sadəcə 4-ünə, 5-ünə nazirlik vəsait ayıra bilir. İndi bu tək bizdə deyil, bütün dünyada belədir bu. Və yerli yarışların təşkil olunmasında da birbaşa nazirlik dəstək göstərmir. Yəni dövlət dəstək göstərmir, çünki bu başqa bir sistemdir. Amma olimpiya növü üzrə fəaliyyət göstərən federasiyalarda siz bu işlə daha tanışsınız deyə, orada daha fərqlidir. Siz çox optimistik baxırsınız, mənim biraz başqa cür yanaşmam var. Yəni
Məsəl üçün biz bilirik ki, qeyri-olimpiya növü karate də var. Yəni buna baxmayaraq karate həm beynəlxalq arenada öz sözünü deyir, həm yarışlar keçirilir, həm federasiya olaraq və İdman Nazirliyi olaraq, yəni müxtəlif yarışlara göndərirlər idmançıları, yəni medallar qazanırıq. Orada məsəl üçün fundraising daha asandır. Ona görə ki, bizim ölkədə bu idman növü daha çox sevinir və maraq ona daha yüksəkdir. Yəni ki, məsəl üçün kamandan ox atma. Mən olimpiya idman növünə fərq eləmir, amma karateyə daha çox maraq var. Tamam, biz indi o üzərində daha ağır işləməliyik ki, tanıtım sahəsində ki, mən bu idman növü barəsində məlumat daha çox insanlara tanıdım. Amma karate, belə deyim də, mən bir klub götürsəm, yəni onu inkişaf elətdirməyə, ora sponsor cəlb eləməyə və ya hansısa layihələr keçirmək mənim üçün, mənim fikrimcə, daha asan olardı. Yəni, digər sözsüz ki, idman növləri var, belə karate ki, məşhur olmayan və daha çətinliklərlə üzləşən idman növləri, onlar fərqlidir, bəli. Amma yenə də bu individualdır da hər idman növünə və orada baxmalıyıq. Yəni, okey, qeyri-olimpiyadır, lakin beynəlxalq federasiyası nə qədər güclüdür? Yəni, mən bunu özüm müşahidə eləmişdim ki, yəni beynəlxalq federasiyadan federasiya çox böyük fərqlər var. Beynəlxalq federasiya müxtəlif layihələri var. Bəzi federasiyalar belə layihələr hazırlayır ki, yəni dediyiniz kimi, yəni dövlətdən az maliyyə alan federasiyaları beynəlxalq yarışlara gətirmək üçün onlar özləri dəstək olur. Yəni bilirlər ki, bu ölkədə bu var, bu ölkədə o yoxdur. Ona görə dəstək olmalıdır ki, öz idmanını daha çox inkişaf elətdirsin. Ona görə bu individual baxılmalıdır. Yəni konkret biz idmanlardan danışırıqsa, o daha dərin təhlil olunmalıdır və onda bir yol tapıb inkişaf elətdirmək. Mən fikrimcə hər bir idman növünü inkişaf elətdirmək olar. Sadəcə düzgün üsullar, modellər tətbiq olunmalıdır. Düzgün insanlar cəlb olunmalıdır və nəticə özünü gözlətdirməyəcək. Tamamilə doğrudur. Deməli, Fərid müəllim, mən bununla bağlı hətta bir layihə hazırlamışdım. Layihə deməyək buna, bir agentlik kimi də, belə deyək. Mən bunu, üzr istəyirəm, 25 səhifəlik hazırlayıb, bunu mən nizamnaməsin. Burada hüquqi tərəfləri, sosial tərəflər, ümumi bir müxtəlif aspektlərini araşdırıb, hazırlayıb mən onu artıq Nazirliyə də təqdim etmişəm. Çünki burada federasiyalarının işbirlikləri və onların hüquqlarının qorunması təkcə söhbət ondan getmir, sırf idmançıların hüququ. Həm də bizim yaratdığımız federasiyaların özümüz hüquqlarını qorumalıyıq və bununla bağlı bəzi idmançıların işlə bağlı təmini və burada da idmançının daha yaxşı idmançı ola bilər də, amma bunun ixtisası nə qədər bu ixtisaslı kadrdır? Ən azından qismən olmalıdır. Baxın, bununla bağlı mən indi çox açıqlama vermək istəmirəm. Hazırlamışam, düşünürəm ki, indi bu barədə dəstək olacaqdır. Çünki sağ olsunlar, həmişə dəstək olublar. Və növbəti və sonuncu suala keçmək istəyirəm. Son zamanlar biz bir neçə idmançılarımızın, çox böyük nəticələr əldə etmiş idmançılarımızın sosial şəbəkələrdə federasiya ilə bağlı narazılıqlarını bildirmələrini şahidi oluruq və burada müxtəlif aspektlər var və siz olsaydınız əgər həmən federasiyaların menecmentində, həmən postda, siz hansı işləri görərdiniz ki, həm idmançının hüquqları pozulmasın, həm idmançının federasiyaya səmərəsi dəysin. Yəni federasiyanın da biz strukturunu qorumaq şərti ilə. Bu məsələdə fikrim belə deyim də, biraz geniş danışmalıyıq. Yəni biz bilirik ki, yəni idmançıların nailiyyəti var. Yadınızda sizə demişdim ki, bir çox problem oradan qidalanır ki, idmançılar federasiyaya sadəcə sponsor olaraq baxırlar. Onlar onun arxasında olan qurum olaraq baxmırlar. Biz öz federasiyamızda bu problemlə üzləşmişdik, bəli, və mən çalışırdım bizim idmançılarla bir diyaloqa çıxam. Yəni öz federasiyamızda biz idmançılar kimin ki, müəyyən negativ məqamları var, biz çalışırdıq. Həmişə də mən deyirəm ki, gəlin danışaq. Mən başa düşürəm ki, tamam, bu insan daxilində olur ki, yəni başa düşürəm ki, məşhur idmançıdır, nailiyyət qazanmış idmançıdır və gəlir ki, mən gəlmişəm, hamı əl çalın. Bu, bilmirəm, indi nə qədər düzdür. Sözsüz ki, mən öz idmançılarımıza izah edirəm ki, yəni bizim federasiya sizin nailiyyət olmadan yəni fəaliyyət göstərə bilməyəcək. Biz ikimiz də eyni iş görürük.
Yəni mənim də marağım odur ki, güclü idmançılar beynəlxalq arenada bizim ölkəmizi təmsil etsin, bayrağımızı ucaltsın. Mən əlimizdən gələni edəcəm ki, sizə dəstək olum. Lakin iki tərəfli yanaşma olmalıdır. Yəni yox, mən burada dayanıram, mən dediyimi eləməlisiniz, belə deyil. Yəni biz anlamalıyıq ki, onlar dedikləri nə qədər federasiyanın fəaliyyəti ilə, məqsədləri ilə eynidir. Yəni o araşdırılmalıdır. Ola bilər ki, düzgün anlam yoxdur iki nəfərin arasında. Yenə də insanlar dialoqa keçməlidir mənim fikrimcə. Hər bir halda məqsəd birdir və eyni məqsədə iki fərqli yolla getmək biraz çətindir. Ona görə onlar problemli məsələləri necəsə həll edib, yenə də əl-ələ verib bir yolla getməlidirlər, bir nəticəyə getməlidirlər. Yəni istər-istəməz başa düşürük ki, nailiyyət qazanmış idmançı narazılığını bildirirsə, istər-istəməz gənc idmançılar da başlayır düşünmək ki, tamam, ona qarşı belə bir şey baş veribsə, yəqin mənə qarşı da ola bilər. Amma açıq, aydın hər şey izah olunarsa, gənc idmançı da düzgün qərarlar verəcək, düzgün şeyləri görəcək. Yəni mənim fikrimcə yenə də dialoq olmalıdır. Hər bir halda dialoq olmalıdır, danışılmalıdır. Hər bir halda insanla dil tapılmalıdır. Fərid müəllim, siz çox gözəl qeyd edirsiniz ki, bəli, şəxsi burada danışıqlar olmalıdır, mahiyyətini anlamaq lazımdır və mən bu məsuliyyəti özlərimə götürərək iki fərqli ad çəkmək istəyirəm və istəyirəm sizlə buna analiz edək. Son zamanlar, misal üçün bizim karatemizin əfsanəsi olan Rəfaili misalı götürürəm və digər tərəfdən də bizim sambomuzun əfsanəsi olan Zülfiyə xanım və siz yəqin ki, siz də bunları izləyirsiniz. Burada misal üçün mən düşünürəm ki, bu iki şəxsin narazılığını eyni qiymətləndirmək olmaz mənə görə. Çünki Rəfail birbaşa federasiyadan, misal üçün deyirəm də, ya məşqçilik, ya vitse-prezident, yəni birbaşa idman yönümlü, hansı ki ona tələbat var. Adam bunu istəyir və mən öz fikrim olaraq bəlkə də Rəfailin də adını çəkmir. Dostum olsa da, bu mənim ona iradımdır. Bəlkə də adını mən birbaşa rəhbərliyi günahlandırıram və onlar da mənim növrəm bilirlər. Heç bir problem yoxdur bundan bağlı. Birbaşa rəhbərlik Rəfailin sənətinə qiymət verir və adiyyəti üzrə onun. Çünki onun düşünürəm ki, çox böyük federasiya töhfəsi ola bilər. Amma keçirəm növbətiyə və növbəti də bizim xanım, Zülfiyə xanımın çıxışına baxdım. Zülfiyə xanım hələ mən gənc yaşlarından izləyirəm. Çünki bizim çox nəticə vermiş idmançımızdır. Amma burada problem nədir? Burada konkret bir vəzifə istənilmir. Çünki mən də düşünürəm ki, federasiya çox belə böyük bir ajantajlı bir belə deyim də funksiyalı qurum deyil ki, orada müxtəlif yüzlərlə orada vəzifələr olsun. Misal üçün mən düşünürəm ki, mən olsam, misal üçün baxaram ki, burada əgər məşqçilik yerləri, vakansiyalar varsa, bəli xanım həqiqətən tam haqlıdır ki, mən bu məşqçi vəzifələrinin birinə götürüm və vitse-prezident olaraq təşkilatçı kimi hər hansısa bir idmanla bağlı işləri görmək olar. Amma digər vəzifələr var ki, mütləq burada düşünürəm ki, mütəxəssislər olmalıdır. Bu mütəxəssis qeyri-idmançı da ola bilər. Əsas odur ki, mən əgər gəlib bu vəzifəni belə deyək də, rusların bir söz var, zanit edirsən. Zanit edib əgər federasiyanı aşağı salacamsa, qeyri-idmançı olan, daha amma təcrübəli olan Fərid müəllim gəlsin, Fərid müəllim federasiyanı qaldırsın. Burada mən düşünürəm ki, biraz siz gözəl dediniz ki, danışıqlara aparmaq lazımdır. Danışıqlar ki, faktlar açılanda, bütün qaranlıqlar aydınlananda hər şey gözəl olur. Bəli. Mən burada sözün açığı yedirməsəm ki, mən 10 illərlə çalışıram. Əsas işim, peşəm həmişə maliyyə olduğu üçün mən təhlili sevən insanım. Və təhlili sevən insan kimi mənim yadımdadır bir yazını görmüşdüm hardasa və çox xoşuma gəldi və həyat boyu o belə də prinsiplə çalışıram, yaşayım. Orada belə yazılı idi. Yəni sənin fikrincə kifayət qədər ağıllı insanlar hansısa sənin belə də fikrində olan qərara
əks qərarlar qəbul edirsə, yəqin onlar nə isə bilir, hansısa faktorlar, məlumatlar var, hansı ki səndə yoxdur. Yəni biz hamımız bir mənalı başa düşürük ki, hər iki idmançının hər ikisi əfsanədir. Azərbaycan idman əfsanəsidir. Hər ikisi sözsüz ki, öz sözünü beynəlxalq arenada demiş insandır. Və biz indi deyirik ki, tamam, federasiyalarla dil tapa bilmirlər, onlara düzgün münasibət göstərilmir. Mən yenə də istəyirəm ki, bir tərəfli yanaşa bilmərəm. Yəni biz ikimiz də hər bir insanı küçədə də saxlasan, sual versən, deyəcək ki, bəli, əlbəttə ki, bunlar onlardan faydalana bilər federasiya. Amma eləmirsə, yəqin səbəbi var. Yəni heç kəs kör deyil, kar deyil. Yəni mənim fikrimcə, hansısa səbəblər var, hansısa ola bilər ki, açıqlanmır, amma onlar var. Tamamilə doğrudur. Amma mən bu tərəfdən də yanaşıram. Mövzu biraz uzandı, amma əslində bu bizim yaralı yerimizdə. Çünki siz gözəl dediniz ki, digər idmançılarda da baş verəcəkdir. Bu bir nümunə model ola bilər də. Mən düşünürəm ki, misal üçün də mən idmançı kimi gəlmişəm. Çox yüksək tərəflərim var, uğurlu bir şəxsəm. Və mənim müxtəlif aspektlərimi araşdırmaq lazımdır ki, hansı aspektdə mən ən azından töhfə verə bilərəm, maksimumdan söhbət getmir də. Müəyyən normaları icra edə bilərəm. Mənim uğurlu tərəflərimə görə nəzərə alaraq bu məqamdan istifadə edərək həm mən pul qazanım, həm fəaliyyət göstərim. Bəli, həm də hər iki tərəf fəaliyyət göstərsin. Düşünürəm ki, buna görə də mütləq federasiyada danışılmaq azdır. Yaxşı kadr olmalıdır ki, onu kəşf edə bilsin. O ingilislərdə söz var, discover sözü. Bu söz mütləq discover olmalıdır burada, mütləq. Söz ki, discover olunub. Mən inanmıram ki, bu günə kimi bu discover olunmayıb. Söz nə çıxır doğrudan, açıq danışsaq, mən inanmıram ki, bu discover olunmayıb. Və mən inanmıram ki, federasiyada olan o idmanı bilən, sevən insanlar bizdən az bilir nə isə. Konkret olaraq, küçədə keçən hər bir adam deyirsə, hə, bu lazımdır, o yaxın buraxmırsın, mən bilmirəm. Hansısa çox güman səbəblər var, səbəbsiz heç nə olmur. Yəni mən bunu həmişə, ömür bir var, əksər hallarda görmüşəm, xeyr, həmişə belə olur. Hansısa səbəblər var, açıqlanmır. Ona görə o məsələ bizim məsələ olmadığı üçün mən qarışmaq istəmirəm və səhv qərarlar və fikirlər səsləndirmək istəyirəm. O yüzden yəqin dialoq hər bir halda dialoq olmalıdır. Dialoq olandan sonra aydın olmayan məqamlar çıxa bilər. Ola bilər ki, kimsə başqa cür fikirləşirdi, hansısa sözü düzgün qəbul eləməyib, səhv anlayıb. İnsan faktoru var. Özümlə də bağlı bu hallar baş vermişdir. Yəni, mənim barəmdə bir məlumat səsləndirilmişdi. Mənim üzümə deyəndə ki, siz belə demişsiniz. Mən belə şey deməmişəm axı. Sözdən ki, məndə heç vaxt uşaqlıqdan, baxmayaraq ki, mən idmanla çox da məşğul olmurdum. Mən qorxu hissi az idi. Mən deyəndə ki, siz belə demişsiniz. Mən desəydim, deyəcəm ki, demişəm. Deməmişəm axı. Deyir ki, yox, mənə deyiblər ki, siz demirsiniz. Deyim ki, mən sizə birbaşa mənbə mənəm. Bir zəng girin, soruş, mən demişəm, yox. O yüzden mən açıq dialoqun tərəfdarıyam. Mən xoşlamıram ki, vasitəçilər yolu ilə nəsə müzakirələr aparılsın. Kimsə hansısa sözü düzgün qəbul eləmədi, düzgün anlamadı. Ölkə bayrağı və şərəfi qaldırmaq yolunda bu çox kiçik problemlərdir. Mən inanıram ki, əsas ümumi məqsədi götürsək, hər bir problem həll oluna bilər. Tamamilə doğrudur. Fərid müəllim, çox sağ olun. Gəldi sizinlə xeyli fikirlərimizi bölüşdük. İnanın ki, bu tək bir veriliş yox, həm də mənim bir, belə deyim də, əhvalım düzəldi. Çünki rastlaşdıq sizinlə, xeyli söhbətlər elədik, xeyli mövzulara toxunduq və düşünürəm ki, bizi izləyən idmançılarımız, elm adamları da bir çox nəticələr görəcək, bizdən müşahidələrimizi izləyəcək. İndi daha bizdən gənclər də təcrübə götürəcək bizim verilişdən. Mən də bir daha minnətdaram. Üzümüzə gələn bayramların hamının təbrik edirəm. Uğurlar arzulayıram həyatlarında. Çox sağ olun. Mən də tamaşaçılarımızın üzümüzdən gələn bayramı təbrik edirəm. Gələn görüşlərə də təşəkkürlər.